Ve sonda dostlar bizim Avrupa'daki dostlarımız, cavanlarımız birisi tez-tez orada tədbirlər keçirirlər, bütün piket edirlər. Mən yadımdan çıxıb neçə vaxtı uşağı göndəriblər, qalıbdır. Sonda istəyirəm onu təqdim edəm sizə. Azərbaycan xalqı və Azər Freedom tamaşaçıları, bugün Azər Freedom Niderland ailəsi Azərbaycanın Niderland Krallığında yerləşən səfiri qarşısında sakit etiraz aksiyası keçirməkdədir. Səssiz etdiyimiz etiraz aksiyasının səbəbi, yəni şəhidlərimizə hörmət əlamətidir. Yəni bugün bizim bura yığılışmağımızın səbəbi tərtər hadisələri və Azərbaycanda baş verən mühüm hadisələrdir. Çox təəssüf ki, İlham Əliyev rejimi hələ də susqunluq içindədir. Tərtər cinayətin törədən cinayətkarlar, terroristlər hələ də azadlıqdadır və buna görə biz etiraz edirik. Və etirazımızın digər səbəbi Tərtər istintaqın araşdırmasında iştirak edən İlham Aslanoğlu, Əvəz Zeynallı və digər şəxslərin dərhal azad edilməsini tələb edirik. Bundan əlavə Elvin Sayev və siyasi məhbuslara azadlıq tələb edirik. Ölkədə baş verən korrupsiya, rüşvətxorluq, insan haqlarının pozuntusuna görə yəni bu kimi negatif halların durdurulması və İlham Əliyevin istefasını tələb edirik. Buyurun, Azər Freedom ailəsinin digər üzvləri bu barədə öz fikirlərini bildirsinlər. Salam, hörmətli Azərbaycan xalqı, Azər Freedom ailəsi. Bugün biz növbəti dəfə Niderland Krallığında Azərbaycan səfirliyinin qarşısında Tərtərə Ədalət adlı aksiya keçirdirik. Bildiyiniz kimi, 2017-ci ildə Azərbaycan ordusuna geniş miqyaslı genosid törədildi və bu genosid dövlət səviyyəsində törədildi. Məhz bu səbəbdən İlham Əliyev Tərtər cinayətkarlarını nəinki cəzalandırmır, əksinə vəzifələrini, rütbələrini artırır. Biz İlham Əliyevdən Tərtər cinayətkarları Zakir Həsənov, Nəcməddin Sadıqov, Hikmət Həsənov, Mayıs Bərxudarov, Şəfayət İmranov, Tofiq Şahmuradov, Üsal Ələskərov, saxta hökum çıxaran hakimlər, müstəntiqlər, qəssab həkimlər və bu cinayətdə əli olan bütün cinayətkarların həbs olmasını tələb edirik. Üsal Ələskərov kimi cinayətkarlar hələ də azadlıqda gəzir. Bu o deməkdir ki, İlham Əliyevin bu cinayətdə əli var. Rədd olsun diktator İlham Əliyev, Tərtərə Ədalət, Azərbaycana azadlıq. Buyurun, Şirvan bəy. Salam Azər Freedom ailəsi, xalqımızı salamlayıram. Demək ki, tələb eləmək Validə ana neçə illərdir tələb eləyir. Millət orada neçə illərdir tələb eləyir. Bunların səsini eşidən yoxdur. Mən əslində mənim istədiyim nədir? Mənim tələb icra olunsun. İcra olunsun, olunmur. Fakt bunun da səbəbi mən nədə görürəm? Mənim iradım var. İradım xalqımızadır. Ən birinci iradım mənim qardaşlarıma, qohumlarımadır. İkinci kəndçilərimədir. Kəndçilərimin müəllimlərimizə, ziyalılarımıza, rayonun cəmaatına, bütün Qərbi Azərbaycanın xalqınadır iradı. Bütün Azərbaycan xalqınadır iradı. Əlbəttə ki, Azər Freedom ailəsi xaric. Çünki Tərtər məsələsi, yəni Şirvan bəy dediyi kimi, ümumi məsələdir. Yəni bu işdə hər birimiz əlbir olmalı. Əlbəttə bu problem bütün xalqımızın problemidir. 90-cı illərdə, o vaxt 93-cü illərdə konstitusiyamıza təcavüz elədilər. Azərbaycan qanunlarını təcavüz elədilər, bombladılar. O vaxtdan millət susdu. O vaxt susmasaydı, bugün Tərtər hadisələr baş verməzdi. Tərtər bu qədər əsgərlərimizi, zabitlərimizin başına bu qədər oyunlar gətiriblər. Soyqırım eliblər millətimizə. Millət yenə susur. Prosto ağla sığan, insan ağla gəşirəmir. Necə bu qədər cinayətə, bu qədər qanunsuzluğa, bu qədər nə bilim, adını bilmirəm, nə deyəm. Necə susmaq olar, necə dözür insanlarımız? Ona görə mən deyirəm ki, mənim iradım
cəmaatadır, millətədir, xalqımızadır. Xalqımız susursa, xalqımız susmamalıdır. Bəli, susursa, nəinki bugünkü günümüzə, gələcək nəslin gününü məhv edir. İnsanlarımız, bilirsiniz, burada, bax, mənim nə işim var burada? Normal vətənim olsaydı, gedərdim öz vətənimə də. Tam doğru. Mənim dövlətim olmasa. Bütün cavanlar küçələrdədir. Bəli. Azərbaycan. Gedərdim ora. Burada Avropada insanların yaşayış tərzinə baxdıqca Azərbaycanda yaşayış tərzinə nifrət edir. Nifrət artır. Belə yaşamaq olmaz insanlar. Olmaz belə yaşamaq. Durun ayağa, qalxın, birləşin, Azər Freedom'a hamınız qoşulun. Başımızın çarəsini özümüz baxmalıyıq. Cinayət təşkilat, cinayətkar təşkilatdan canımızı qurtarmalıyıq, xilas eləməliyik özümüzü. Cinayətin maraqlı tərəfi odur ki, işgəncə görən, qətlə yetirilən bütün hərbiçilərin Azərbaycanın ən yağlı, ən qaymaq və ən mərd, ən vətənpərvər övladlarının olmasıdır. Qeyrətli olanlar arasında. Qeyrətli olanlar. Seçirlər də, seçirlər. Aprel 4. O, mən üzr istəyirəm, ola bilsən, bilmirsiniz, bu araba ki, çəkən operator qabağa verir ha qadrı. O arxada bizim səhvəlikdir. Arxada səhvəliyin nümayəndəsi çıxarara bir baxır, onu çəkmək istəyir ki, görəsiniz ki, onlar orada nə hərəkət edir. Öşlərində canını qoyan. Nədirsə Azərbaycan o hərbçilərini sındırmaq məqsədi güdüblər bunlar burada. Nə məqsədi güdüblərsə, heç cürə mən anlaya bilmirəm. Və ona görə də mənim İlham Əliyev hökumətindən, yəni başlıq etdiyi hökumətdən tez şəkildə tələbim, tez bir şəkildə bu tərtər hadisələrində əli olanların ifşa olunub. İfşa olunub, yəni zaten Azərbaycan... Bütün gün zərər çəkənlər danışır, hələ də sakitçilik. Sadəcə olaraq qalıb onları məhkəmə... Güllü-güllü, siz doğru deyirsiniz. Danışan qardaş səhv saldı. Üstəl Ələskərov dedi. Üstəl Ələskərov gəzmir, içərdədir. Teymur Məmmədovdur, yaşdə gəzən qatil. Önünə çıxardıb. Layiqli cəzalarının verilməsi. Mən bir şeyə məkal qalmışam. Hər şeydən danışan prezident niyə görəsən bu tərtər hadisələrindən bir kəlmə deyilmir? Nədir səbəbi? Marağı yoxdur. Səbəbi nədir? Bu xalqa bir aydınlıq verir. Susqunluq, razılıq əlamətidir. Belə çıxır. Görünən də budur. Görünən budur. Milləti yavaş-yavaş niyə öz üstünə qaldırır? Sumağından görə ki... Gecə tezi var. Azər Freedom'a qoşulmurlar, bilərəkdən ya bilməyərəkdən qoşulmurlar insanlar. Kimi qorxusundan, kimi türkülüyündən. Ona görə mən iradım xalq adı. Bir dənə mən... Bir olmalı, xalq olaraq birlik olmalı. Başqa çıxış yolu yoxdur. Mən bunu 3 il əvvəl başa düşmüşəm ki, bu xalqımızın... Tərtərə ədalət xalqımızın birliyindən gəlir. Xalqımızın xilas yolu. Bu cinayətkar təşkilatdan bir dənə yolu var, o da Azər Freedom'a qoşulmaq, birləşmək. Düzdür. Eymən Azər Freedom'da başqa kanalları yoxdur, yalandır hamısı. Tam, doğru. Ancaq Azər Freedom'da. Tam, doğru. Başqa çıxış yolu yoxdur. Birləşməyən xalq məğubiyyəti məhkumudur. Vaxtınız xeyir olsun, dəyərli Azərbaycan xalqı və Azər Freedom ailəsi. Bizim bu günlərim Azərbaycan səhvliyinin önündə düşməkdə məqsədimiz tərtər hadisələrinin hələ də bu şəkildə prokurorluğu tərəfinin doğru və ədalət şəkildə araşdırılması və günahkarların tez bir zamanda cəzalandırılması tələb etmək. İlham Əliyevin başlıq etdiyi hökumətdə mənim tələbim təcili şəkildə və qeyri şərtsiz şəkildə tərtər hadisələrində iştirak etmiş əli qana batmış qatillərin tez bir zamanda məhkəməyə çıxarılaraq layiqli cəzalandırılmasıdır. İndi isə tələblərimizi məktub formasında oxuyub, sonra səfirliyə təqdim edəcəyik. Tərtər 1767 qətlamını törədənlər və sifarişçilər Zakir Həsənov, Xanlar Vəliyev, Nəcməddin Sadıqov, Üsal Ələskərov, Hikmət Həsənov, Maiz Bərxidarov, Şəfayət İmranov, Tofiq Şahmuradov və s. kimi qatillər dərhal həbs edilsin. Tərtər qətlamını araşdıran hüquq müdafiəçisi İlham Aslanoğlu, jurnalist Əvəz Zeynallı və digər şərlənərək həbs edilənlər dərhal azadlığa buraxılsın. Tərtər cinayətinin zərər çəkmişlərinə və yaxınlarına maddi və mənəvi dövlət dəstəyi verilsin. Tərtər cinayətində işgəncə ilə
öldürülən 14 nəfərə hələlik məlum olanlar dərhal şəhidlik statusu verilsin. Elvin İsayev və bütün siyasi məhbuslara azadlıq, ölkədə baş alıb gedən insan haqları bozuntusu, korrupsiya, rüşvətxorluq, məmur özbaşınalığı dərhal dayandırılsın. Ölkədə azad, müstəqil parlament və prezident seçkiləri keçirilsin. İlham Əliyev və rejimi dərhal istefa versin. İlham Əliyev və rejimi illərdir Azərbaycanda törətdikləri cinayətlərə görə xalq qarşısında cavab versin. Buyurun, bu bizim məktubumuz. Məktubu indi səfiriyə təqdim edir, konvertə. Əslində bu versin bir dənə. Gəlik danışaq. Hə, da deyim, sözümü deyim yenə gedək. Əslində bilirsən, cinayətkarı həbs eləyərlər. İlham Aslanoğlu, Əvəz Zeynallı və bir çoxları onlar həbs eləməyiblər ki, onları əsir götürüblər. Təbii, düzdür. Tam doğru. Onlar əsirdirlər. Onlar rejimin. Gəlin, buyurun. Gözlü arxada səfirin içindən boylanırlar ki, bunlar nə edirlər? Gözlü bir çıxıb qəbirləmir vətəndaş ki, ay vətəndaşə görüm sənin nə dərdin var, nə istəyirsən? At poçtu. Dey poçt qutusu, at. O bir səhv. At ora. Xeyr uğur İlham Aslanoğluna azadlıq. İlham Aslanoğluna azadlıq. Əvəz Zeynallıya azadlıq. Əvəz Zeynallıya azadlıq. Elvin Sayevə azadlıq. Elvin Sayevə azadlıq. Siyasi məhbuslara azadlıq. Siyasi məhbuslara azadlıq. Azərbaycana azadlıq. Azərbaycana azadlıq. İlham Əliyev istefa. İlham Əliyev istefa. Tələblərimiz budur. Və sonda ən vacib olan Tərtərə ədalətdir. Tərtərə ədalət tələb edirik. Tərtərə ədalət. Eşq olsun, eşq olsun Mikayıl bəy. Deməli, dostlar, bu Niderlandda yaşayan qardaşlarımızdır Mikayıl bəyin başlığı altında. Tədbirlər tez-tez keçirlər, təkrarlayırlar və beynəlxalq aləmin diqqətini cəlb etməyə çalışırlar. Bizim də borcumuz bu kadrları vaxt-vaxtın yaymaqdır. Mən üzr istəyirəm dostlarımızdan ki, bu hadisələr o qədər düşdü otağa ki, mən bu kadrları vaxtınca təqdim edə bilmədim. Yaxşı olar ki, Avropada yaşayan bütün soydaşlarımız kimin imkanı var? 3-3-5-5 təşkilatlanıb məhz səfirliklərimizin qarşısında. Amma bundan sonra yaxşı olar ki, burada Mikayıl bəyə müraciət edirəm, beynəlxalq təşkilatların qarşısında, yaşadığımız ölkələrdə BMT-nin ofisləri var, Avropa Şurasının yerli ofisləri var, İnsan Hüquq Komissarlığının BMT-nin ofisləri var, İnsan hüquqları müdafiəsi ilə bağlı beynəlxalq təşkilatların ofislərinə gedin. Bu barədə bir vərəqdən ibarət yazılı məlumat verin. Lazım olsa mən sizə vaxtilə Avropa Şurasına BMT göndərdiyim Tərtər cinayətləri ilə bağlı hesabatı da ingilis dilində sizə göndərə bilərəm. Onu aparın, təqdim edin ora. Xahiş edin ki, öz hesabatlarına salsınlar və yüksək səviyyədə görüşlər zamanı tez-tez İlham Əliyevin qulağına pıçıldasınlar ki, ey, Tərtərə ədalət. Tərtərə ədalət gətirməsən, axırı yaxşı olmayacaq. Oldu mu? Təşəkkürlər. Gecəniz xeyirə qalsın dostlar. Allah məndə olun. Sabah saat 21:00-da görüşmək ümidi ilə. Sağlıqla.